Ona görə yəni mən birbaşa yəni bu klubda 14 il olmağım yəni mən bunu çox sevə-sevə burada işləyirəm və mən bu kluba sadiq olmağım da məncə bu ada görə daha çox olub. Və sonra gəlir əlbəttə ki rəhbərliklə bizim aramızda olan münasibət, bir-birimizə inamımız, güvənimiz və İnsan hər yerdə, belə deyək, öz peşəsində, öz istədiyini rəhbərliyə bildirirsə, çox insan onu əldə edə bilmir. Və burada, əgər biz yaxşı iş görmək istəyirdiksə, əgər biz uğurlu nəticə əldə etmək istəyirdiksə, rəhbərliyin mənim, belə deyək, təkliflərimə, mənim tələblərimə güvəni çox vacib idi. Və sağ olsunlar, mən dəfələrlə bunu çəkinmədən deyirəm. Qurban Qurbanov bu mövsüm Avrokuboklarda bir klubla ən uzun müddət çalışan baş məşqçidir. Bu 14 illik sədaqətli xidməti dövründə o, məcburiyyətdən Bakıda məskunlaşmış komandaya 9 il ərzində 8 çempionluq qazandırıb ki, bu da Azərbaycan Ligası üçün misilsiz nəticədir. Qurbanov komandasına oyun tərzini aşılayarkən, bir vaxtlar təcrübə keçdiyi Barcelona modelindən ilhamlanıb. Mənim ən böyük təcrübəm, böyük ehtimal elə Barcelona'da olduğum müddətdə oldu, onların akademiyasında olduğum müddətdə oldu. Çünki çox mükəmməl bir iş görülmüşdü, qurulmuşdu. Və bunu, belə deyək, indi çox azarkeş də bunu eşitmişdi, elə sizlər, media işçiləri hamı eşitmişdi. Ona görə ola bilər ki, biraz da bu fikir oradan formalaşıb ki, mən o komandaya daha çox azarkeş edirəm, ümumiyyətlə o fəlsifəyə daha çox diqqət ayırıram. 2008-ci ildə bu posta təyinat alan Qurbanov, 2014-cü ildə komandasını ilk dəfə Avrokubukların qrup mərhələsində çıxarıb və o gün, bugün Qarabağ qrup mərhələlərini buraxmır. Bunların arasında Azərbaycan klubları üçün bir ilk olan UEFA Çempionlar Ligası da var. Azərbaycan reallığında biz klub olaraq çox böyümüşük. Baxmayaraq ki, bunlar gec olaraq bunları əldə eləmişik, amma Həm Çempionlar Ligasının qrupunda olmuşuq, həm Avroliqanın qrupunda, həm Konferans Liqanın qrupunda. Bunlar hər biri böyük bir təcrübədir. Qurbanovla bu yolu birgə keçənlər arasında 50-ci Avrokubok maçına çıxmağa hazırlaşan bir futbolçu da var. Bakı doğumlu kapitan Maksim Medvedev. Qurban Qurbanovun Qarabağın inkişafında böyük rolu var. Onun sayəsində Azərbaycanı beynəlxalq arenada təmsil edən komandamız var. Qarabağ mənim həyatımdır. Mən uşaqlıqdan karyerama burada başlamışam. 19 ildir ki, bu klubun üzvüyəm. Kapitan sarğısı da mənə həvalə olunub. Qarabağın hər bir oyuncusu klubun əhəmiyyətini anlayır. Komandamıza qoşulan hər kəsə bunun millət və xalq üçün nə demək olduğunu öyrədirik. Onlar hansı klubu təmsil edirlərini çox yaxşı başa düşürlər. Azərbaycana gəlmək təklif alanda nə mən nə də valideynlərin bu ölkənin harda olduğunu bilmirdik. Google-da axtardıq. Ürəyimdə bunun doğru seçim olacağını hiss elədim və onlara bu fürsətdən istifadə eləmək istədiyimi söylədim. Qurbanovun Avropa iddialarının böyüməsində katalizator rolunu oynayanlardan biri də komandaya ilk dəfə 2012-ci ildə qoşulmuş Braziliya doğumlu Richard Almeida-dı. Qarabağa artıq 3-cü gəlişində o, bu komandanın Avropada artan nüfuzunu təcəssüm etdirənlərdən biridir. Avropanın ən böyük klubları növbəti rəqiblərinin Azərbaycanın Qarabağ klubu olduğunu görəndə bizə yuxarıdan aşağı baxırdılar. Təkcə 2017-ci ildə deyil, ümumən yaşadığımız hər şey haqqında bizimlə əlaqəsi olanlar bilir.
Həmin il bizim üçün uğurlu oldu. Çempionlar Ligasının qrup mərhələsinə vəsiyyə qazandıq. Həmin mövsüm doğrudan da bizim üçün əlamətləri idi. İndi bu üçlük daha bir unudulmaz və tarixi mövsümdə birgədir. Qarabağ ilk 4 oyunda 7 xal yığmaqla tarixinin ən yaxşı göstəricisini artıq təkrarlayıb və indi onlar tarixdə ilk dəfə Avropa Ligasında qrupdan çıxmağın bir addımlığındadırlar. Klub hər gün inkişaf eləmək və Qarabağ Azərbaycandan kənara çıxarmaq istəyir ki, Avropa bizim nə istədiyimizi bilsin. Klub sevilir. Ölkə daxilində çoxlu azarkeşimiz var. Biz onlara sevinç bəxş eləməyə çalışırıq və buna nail oluruq. Qarabağı hər zamankindən daha yaxşı təmsil edə bilirik. Bu mənim üçün sadəcə bir klub deyil, bir ailədir. Qarabağ dünyanın ən yaxşı komandalarından biridir. Bu klub mənim üçün hər şey deməkdir. Həyatımda qazandığım hər şey Tanrı və zəhmətim sayəsində oldu. Qurban Qurbanov, komanda yoldaşlarım, klubun prezidenti də hər zaman mənə kömək edib. Onlara minnətdaram. Əlbəttə ki, biz gələcəyi düşünürük. Gələcəyi düşünürük. Biz, belə deyək, iştahımız həmişə var ki, insan nə qədər böyük qələbələr əldə edirsə, böyük uğur əldə edirsə, görsən ki, ondan daha yaxşısını istəyir. Və mənim həmişə narahat olduğum odur ki, etdiyimizi qoruyub saxlaya biləcəyik, yoxsa bilməyəcəyik. Mən buna həmişə narahat olmuşam və mən çox istərdim ki, minimum bugünə kimi əldə etdiklərimizi biz gələcəkdə də minimum bunu qoruyub saxlaya bilək və belə davam edək.